الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. مدينة إسلام Üniversitesinin hörmətli şeyxlərindən biri olan Şeyx Abdülqadir Atasufi Hafizahullah firqələr haqqında gözəl bir kitab yazıb və bu kitab faydalarla doludur. Allah şeyxin ömrünü özünə itaətdə uzatsın. Və burada şeyx bir başlıq açır bu kitabın əvvəllərində və deyir ki: "Fəsahibu sünnəti mən kənə bəriən min hədihil əhvə il ərbə." Sünnət sahibi bu 4 havadan, bu 4 nəfsi istəkdən, şübhədən uzaq olan bir kəsdir. Və burada İmam Əl-Bərbəhərinin rahimahullahın şərh-ı sünnəsindən bir nəql gətirir. İmam Əl-Bərbəhərinin sözünü gətirir və deyir ki: "Fəmən qaddəmə Əbə Bəkrin və Umarə və Uthmanə və Aliyyən alə əshabi Rasulilləhi sallallahu aleyhi və səlləm və ləm yətəkəlləm fil bəqinə illə bi xayr və da'a ləhum." Kim Əbu Bəkri, Öməri, Osmanı və Alini Peyğəmbər sallallahu aleyhi və səlləmin digər səhabələrindən üstün tutarsa və geri qalan səhabələrdə də ancaq xeyir danışarsa, geri qalan səhabələr haqqında ancaq xeyir danışar və onlara dua edərsə, faqad xaracə minət təşəyyü'i əvvəlihi və əxirihi. O, şiəliyin əvvəlindən də axırından da çıxmışdır. Yəni, o adam şiə ola bilməz. وَمَنْ قَالَ الْا۪يمَانُ قَوْلٌ وَعَمَلٌ يَز۪يدُ وَيَنْقُسْ فَقَدْ خَرَجَ مِنَ الْاِرْجَاءِ كُلِّهِ اَوَّلِهِ وَآخِرِهِ Və həmçinin kim deyərsə ki, iman söz və əməldir, artır və azalır, o murciyəliyin əvvəlindən də axırından da çıxmışdır. وَمَنْ قَالَ الصَّلَاةُ خَلْفَ كُلِّ بَرٍّ وَفَاجِرٍ وَالْجِهَادُ مَعَ كُلِّ خَلِيفَةٍ وَلَمْ يَرَ الْخُرُوجَ عَلَى السُّلْطَانِ بِالسَّيْفِ وَدَعَا لَهُمْ بِالصَّلَاةِ فَقَدْ خَرَجَ مِنْ قَوْلِ الْخَوَارِجِ اَوَّلِهِ وَآخِرِهِ Kim hər bir günahkarın və yaxşının arxasında namaz qılmağı icazəli görər və hər bir xəlifənin ardında cihad etməyi icazəli görər və rəhbərə qarşı qılıncla çıxmasını icazəli görməsə, rəhbərə qarşı qılıncla çıxmağı doğru görməzsə və onlara, yəni rəhbərlərə islahları üçün dua edərsə, o, xəvariclərin sözündən əvvəlindən də axırından da çıxmışdır. Yəni, o adam xəvaric deyildir. وَمَنْ قَالَ الْمَقَادِيرُ كُلُّهَا مِنَ اللّٰهِ خَيْرُهَا وَشَرُّهَا يُضِلُّ مَنْ يَشَى وَيَهْدِي مَنْ يَشَى Və həmçinin kim deyərsə ki, bütün təqdir olunan işlər, bütün qədərlər Allahdandır, xeyri də, şərri də və Allah istədiyini azdırır, istədiyini doğru yola yönəldir. Faqad xaracə min qavlil qədəriyyə, əvvəlihi və əxirihi. O, qədərlərin sözündən, qədərlərin məzhəbindən, fikrindən çıxmışdır. Əvvəlindən də, axırından da. Və huvə sahibus sünnə. O, sünnət sahibidir. Yəni, bu 4 havadan, 4 nəfsi istəkdən, şübhədən uzaq olan adam sünnət sahibidir, deyir. Bunu İmam Əl-Bərbəhəri şərh-ı sünnədə gətirib, səhifə 129-da. Və həmçinin şeyx deyir ki, qilə lissəhli bin Əbdillah ət-Tustari. Səhli bin Əbdillah ət-Tustariyə deyilir ki, mətə yə'ləmur rəculu ənəhu alə sünnəti vəl cəmaə. Bir kişi, bir insan nə zaman bilə bilər ki, o sünnət və cəmaat üzərədir? Deyir ki, İzə ərəfə min nəfsihi əşərə xisal. O adam özündə bu 10 xisləti bilərsə, bu 10 məsələni özündə görərsə, deməli, o, əhl-i sünnədəndir. Əhl-i sünnə və cəmaatdandır. Və sadalayır. Lə yətrukul cəmaə. Cəmaatı tərk etməz. Və lə yəsubu əshəbən nəbiyyə sallallahu aleyhi və səlləm. Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrini söyməz. Və lə yəxrucu alə hədihil ümməti bis sayf. Bu ümmətə qarşı qılıncla çıxmaz. Ümmətə qarşı çıxmaz. Və lə yükəzzibu bil qədər. Qədəri yalanlamaz. Və lə yəşşüqqü fil iman. İmanda şək etməz. Və lə yuməri fiddin. Dində mübahisə etməz. Və lə yətruku s-salətə alə mən yəmutu min əhli qibləti bizzəmb. Qiblə əhlindən günah üzərə ölənlərin cənəzə namazını tərk etməz. Və lə yətruku l-məshə aləl xoffeyn. Xofların üzərinə məs çəkməyi tərk etməz. Yəni, dəstnamaz alanda corablarının və xoflarının üzərinə məs çəkər.
ولا يترك الجماعة خلف كل وال جار أو عدل. Cəmaatı istər ədalətli olsun, istər ədalətsiz olsun, rəhbərin arxasındakı cəmaatı tərk etməz. Bunu da Əl-Lələkəi Şərh Usul-i İtiqad Əhl-Sünnə Vəl-Cəma kitabında qeyd etmişdir və şeyx də bu nəqilləri gətirmişdir. Uca Allahdan diləyirəm ki, bizləri eşitib faydalanırdan etsin. Allah Subhanahu və Teala bizlərin qəlbini Əhl-Sünnə Vəl-Cəmanın mənhecinde sabit tutsun.